Kardeşim erzaklarını getirdiği Türkiye'den erzaklarını bu şekilde Azerbaycan Naxçıvan gömürlüğü bu şekilde böylece ne eləyir? Əlinə qoyur. Bu haksızlık değil mi? Naxçıvan gömrük məntəqəsində vətəndaşın ərzaqlarını yerə dağıdıblar. Kanal 13 xəbər verir ki, bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Belə ki, vətəndaş iddia edir ki, ona məxsus olan Türkiyədən gətirdiyi ərzaq məhsullarını gömrük işçiləri yerə dağıdaraq ölkəyə keçməsinə imkan verməyiblər. Həmin görüntüləri sizlərə təqdim edirik. Getirdiği Türkiye'den erzaklarını bu şekilde Azerbaycan Naxçıvan gömürlüğü bu şekilde böylece ne eləyir? Əlinə qoyur. Bu haksızlık değil mi? Buna bir şey yapılması gerekir. Buradan Vasif Məllimə səslənirəm. Buradan İlham Əliyevə səslənirik. Səsimizi herkesə duyururuq. Baxın. Çektim yani. Ya 12 dakika. Gel. Yok bir dakika bekle. İnsanların, vatandaşın haqqını, əməyini bu şəkildə əl qoyurlar. Nə oldu? Bax, Cabra. Zaten canlı yayındı, zaten canlı yayın. Bugün cüz normativ oldu. Yo, niye çekmeyeyim? Çekeceğim her şeyi görsünler. Nasıl haksızlıktı? Bir de Azerbaycan devletidir. Vatandaş, hiçbir vatandaş hakkın savunanmıyor.